Ölkə prezidentinin müvafiq fərmanına əsasən çağırışı gənclərin Azərbaycan Silahlı Qüvvələri sıralarında həqiqi hərbi xidmətə yola salınmaları təntənəli mərasimlərlə qeyd olunur. Çağırışı gənclər Heydər Əliyev mərkəzində oldular. Dövlət himninin səslənməsi ilə başlanan tədbir Gənclər Mərkəzində keçirildi. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidməti Axsurayın şöbəsinin rəisi Polkovnik Leytenant Nizami Heybətov ordu sıralarına yola düşən gəncləri təbrik edərək uğurlu xidmət arzuladı. Digər çıxış edənlər də əmin olduqlarını bildirdilər ki, Axsulu gənclər də vətənin etimadını layiqincə doğrulacaq, nümunəvi əsgər olacaqlar. Əsasən ümummilli lider Heydər Əliyev tərəfindən qoyulan ordu quruculuğu işi prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir deyən çıxışçılar ordumuzun tezliyi ilə xalqımıza qələbə sevinci yaşadacağına hər kəsin inandığını bildirdilər. Sonda çağırışçılar dövlət bayrağının altından keçərək hərbi xidmət yerlərinə yola düşdülər.